yenilenir. Təəssüf ki, Bazarini, Visconti, Fellini kimi dahilərin, duhaların yerinə heç kim yetişmir. Onların yaratdıqları bu kino bugün çox az tamaşaçı kütləsinin marağındadır. Lakin Azərbaycan tamaşaçıları bu rejissiyonların filmləri ilə hələ ötən əsrin ortalarından tanışıydılar. Bakıda bu filmlərin seanslarına bilet tapmaq çox çətin idi. Uzun uzadı növbələr, seansdan sonra müzakirələr, filmdə səslənən musiqilər, hətta aktyorların geyimləri belə Bakı tamaşaçısı üçün dəbə çevrilmişdi. Əziz kinosevərlər, buyurun qırmızı xalda biz, hər dövrdə maraqla baxılan, tamaşaçıları ofsunlayan İtaliya kinosundan söhbət açacaq. Kino, sənət əsəridir, mədəniyyətdir. Etiraf edək ki, dünya kino şedevrlərini nəzər salanda İtaliya kinosunu birincilər sırasında görmək mümkündür. Və sizcə bunun sehri sirri nədədir? Hələ ötən əsrin 60-cı illərində Bakıda o vaxtlar Trafeyn adlanan İtalyan filmləri nümayiş olmağa başladı. Paytaxtımızda keçirilən müxtəlif beynəlxalq kino festivallarda İtalyan kinosu mütəmadi təqdim olunurdu. Bakı tamaşaçısı bu filmləri çox gözəl qəbul etdi. Bu filmlər insanların qəlbinə yol tapa bildi. Çünki İtaliya mədəniyyəti və bir sıra mental dəyərlərin bizə yaxın olması, İtalyanlarla emosionallıq baxımından oxşarlığımız buna sübut ola bilər. Elə ilk nümayiş olunan filmlərdən biri də 1954-cü ildə Maestro Federico Fellini'nin neorealizm üslubunda çəkdiyi yol filmi olur. Ümumiyyətcə, Fellini istedadlı rejissor olmasına baxmayaraq həm də gözəl ssenari müəllifidir. Elə bu filmin ssenarisini o, Tullio Pinelli və Ennio Flaiani ilə birgə yazmışdı. Baş rolda isə həyat yoldaşı Giulietta Mazzini və xarizmatik Meksikalı mənşəli Amerikalı aktyor Anthony Quinn çəkmişdi. Sovet prokatına film isə onlar yolları dolanırlar adı ilə çıxmışdır. Ümumiyyətcə, bu filmin musiqisini də xüsusi qeyd etmək lazımdır. Bənzərsiz kino bestəkarı Nino Rota'nın yazdığı bu musiqilər dövrümüzün bugününə kimi müxtəlif improvizələrdə, konsert salonlarında səslənməkdədir. Bir neçə ildən sonra artıq Federico Fellini'nin növbəti şedevri ekranlara çıxdı. Kabiria'nın gecələri. Silenzio! Azione! Adornazari, ma io c'ho casa mia da... Bu film ilk dəfə Roma'da nümayiş olunandan 7 dəqiqəlik kadrlar həmin filmdən çıxardılmışdı. Lakin 1998-ci ildə həmin epizodlar montaj olunub filmə əlavə olunandan sonra bu ekran əsəri tam bərpa olunmuş vəziyyətdə ekranlara qayıtdı. Baş rolda Fellini öz həyat yoldaşı Giulietta Mazzini çəkmişdi. Həyat ona həmişə heç də xoş olmayan sürprizlər bəxş edir. Beləcə bütün axtarışlar ona bədbəxtliklər gətirir. Onun görüşdüyü bütün adamlar demək olar ki, Kabiria'dan öz maraqları üçün istifadə edirdilər. Taleyin növbəti qəddar zərbəsi Kabiria'nı daxilə məhv edir. Filmin sonunda bütün əzablara baxmayaraq Kabiria'nın üzündəki təbəssüm bir daha həyatda nə olursa olsun
yaşamaya değer ifadesinin tecessümüdür. ...1958. Yılın Oscar merasiminde en yakışık harici dilde film nominasyasından Kabirya'nın Geceleri Oscar mükafatına layık görüldü. Giulietta Mazzini en yakışık kadın rolünün ifasına göre, Fellini ise Cannes Festivali'nde en yakışık rejisör işine göre Kızıl Palma Budağı'na layık görülmüştü. Kino dengecisi Morando Morandini 1957. Yıl Gece Jurnalı'nın 10 Oktyabr buraklaşında filmin epizodlarını dramatik bakımından simfoni adlandırmıştı. O bu filmin dünya kino tarihinde dram janrında çekilmiş yegane şedevr adlandırdı. 1998. Yılın Oscar merasiminde meşhur cütlük Sophie Loren ve Marcello Mastroianni'nin teklimatında Maestro Fellini son defa sahneye çıkır. O dünya kinosuna verdiği tövbelere göre Oscar mükafatıyla tertip olunur. Sahneden filmlerinin muzası ve hayat yoldaşı Giulietta Mazzini'yi de tebrik etmeyi unutmur. Oscar merasiminden bir neçe ay sonra ise Fellini dünyasında yaşar. Ladies and gentlemen, Federico Fellini. Yəqin ki, İtalya kinoseverləri bu filmi çox gözəl xatırlayırlar. Çoçara. Rejissor Vittorio De Sica'nın və Alberto Moravia'nın eyni adlı romanı əsasında çəkilmiş bu film, mən deyərdim, dünya kino incilərindən sayılır. Baş rolda isə füsünkar Sophie Loren çəkilib. Elə ilk Oscar'ını Loren məhz bu filmdə oynadığı obraza görə alıb. Neçə bu film Loren'in filmografiyasında xüsusi yeri var. İkinci Dünya Müharibəsi illəri və iki qadın taleyi. Dul qalmış qadın və 13 yaşlı qızı. Film boyu rejissor baş qəhrəmanın acılıqla mübarizəsini və almanların hücumundan qorunmaq üçün əzablara tab gətirməsini, filmin dramaturji həllini tamaşaçılara peşəkarcasına təqdim edir. ...1971. Ildə isə rejissor Lucchino Visconti'nin və Thomas Muana'nın eyni adlı romanı əsasında çəkdiyi Venesiyada Ölüm filmi ekranlara çıxır. Yaradıcılıq krizisindən əzab çəkən bəstəkarın həyatından bəhs edən bu film, Cannes Festivalının 25 illik yübileyində ədalətsizliklə qarşılaşır. Əsas mükafata Qızıl Palma Budağı mükafatına Britaniyalı rejissorun çəkdiyi film qalib gəlsə də, yaracı heyət bunu Visconti'yə qarşı hörmətsizlik kimi qəbul edir və zalı tərk edirlər. Təbii ki, İtaliya kinosundan danışarkən İtaliya mafiyasının həyatından bəhs edən və dünya kino tarixində özünün xüsusi yeri olan Xaç Atası trilogiyasından söhbət açmamaq mümkün olmaz. Amerika'da çekildiğine bakmayarak, yani Paramount'un istehsalı olarak bu film dövrümüzün bugününe kimi bəzi tamaşaçılar tarafından İtalyan kinosu kimi qəbul olunur. Filmin yaracı heyətinin əksəriyyəti İtalyanlıdır. Rejissor Francis Ford Coppola, senarist Mario Puzo, bestekar Nino Rota.
Film dünya kino tarihinde en çok satılan ve en çok izlenilen filmler sırasındadır. 6 milyonluk bütçe vesaitiyle çekilmiş film, kasa yığımından 268,5 milyon dolar kazanç elde edip, filmin musikisinin çok maraklı tarihçesi var. 1973 yılın Oscar merasiminde film musiki nominasyonundan iktisar olunur. Bestekar Nina Rota'nın bu musikini başka filmde istifade ettiğine göre günahlandırırlar. Lakin 1974 yılda Haç Adası 2 trilogyası film musikisine göre öz layıklı Oscar'ını kazanır. Bakmayarak ki bir yıl önce Akademiya bu musikini mükafat için yararsız hesap etmişti. ...90'lı illerde büyüyen nesil için retro adı çok yaxşı tanışdı. İnternetin karşımıza menü şeklinde təqdim etmediği o dövrdə retro kinozalını uşaqlı böyle hamı həvəslə gözləyirdi. Elə İtalya kinosunun Azərbaycanda tanınmasında bu verilişin böyük rolu var. Təsəvvür edin, həmin şədəvirlərin paytaxtımıza getirilməsində yaracı heyət nə qədər əzab çəkirdi. Tamaşaçıların hər şənbə günü evlərində rahat həmin filmləri izləməsi üçün retro kollektivi əlindən gələn edirdi. Elə o şədəvirlərdən biri də rejissor Vittorio De Sica'nın trajikomedik janrda çəkdiyi İtalyan sayağı evlənmə filmi olur. Baş rolda isə Sophie Loren və Marcello Mastroianni çəkilirlər. Bu film dünya kino tarihinde en bakılan filmler siyasına düşür. Filmin nüfuzlu mükafat Wikipedia'sı da var. 1965 yılın Oscar merasiminde film harici dilde en yaxşı film nominasyonunun galibi olur. Sophie Loren ise özünün növbəti Oscar'ını kazanır. Bu film Fransa kino şirketi ile müşterek çekilir. Meç o dövrde bir sıra harici kino şirketler İtalya kinematografı ile müşterek işbirliğine imza atırdılar. Çünkü İtalya'da istehsal olunan filmler uğursuz olabilmezdi. Maliye bakımından da həmin ekran eserleri kasa yığımından külli miqdarda gelir elde edirlər. İtalyan sayağı evlenme filmi de elə bu filmlerden biri oldu. Rejissor Pietro Germi ise bu filmden önce İtalyan sayağı boşanma filmini çekir. Lakin bu film ikinci versiyanın uğurunu kazanabilir. Hatta o dövrde
Sekiz yarım Amarkot, Roma açık şehir, şirin hayat. İller geçtikçe bu filmler öz aktüallıklarını yitirir. Ve bir sıra dünya kino tesisli akademiyalarında bu filmler talebelere nümayiş olunur ve kino senetinin hırdalıkları mes bu filmlerin üzerinde müzakir olunur. Gelişimizin evvelinde kaydettiğim kimi mes İtalyan kinosunun sirri ve sehri nedir? Elə həmin suala mən özüm özlüyümdə belə cavab verirəm. Peşəkarlıq, istedad və zövq. O dövrün kinematografçıları filmə ümumiyyətlə tamam başqa prizmadan yanaşırdılar. İlahi tərəfindən verilmiş təkrar olunmaz istedad və qəlblə düşüncə tərzi. Hansı ki, İtalyan kinosunu dövrümüzün bugününə kimi sevdirir. Ümumiyyətlə, İtalya kinematografçıları dünya kinosuna bir sıra istedadlı aktyorlar töhfə veriblər. Anni Magnani, Marcello Mastroianni, Sophie Loren, Adriano Celentano, Arnello Muti, Monica Bellucci. Dünya kinosunun bu istedadlı simaları həm Avropa, həm də Amerika kinosunda tələbatlı aktyorlardır. Dünya ölkələrinin bir sıra kino şirkətləri həmin aktyorlarla hər zaman işləmək arzusunda olublar. Xüsusi spesifikliyle seçilen İran kinosunda İtalya kinosunun sünkar aktrisası Monica Bellucci'ni görmeye mümkündür. Rejissör Behman Gobadi'nin İran İnqilabı zamanı esassız yere hapsolunan şair Sadeh Kemangah'ın hayatından bahseden Gerdegan mevsumu filminde Monica Bellucci başrolde çekilip. Mina? Ümumiyyətcə, bu filmin aktyor ansambli çox maraqlıdır. Türkiyəli aktyorlar Yılmaz Erdoğan, Beren Saat və Monica Bellucci. Hazırda dünya kinosu özünün böhran dövrünü yaşayır. İtalya kinematografçıları İtalya kinosunun geleceğine dumanlı prognozlar verirler. İstedad, güzellik ve senaryo bakımından əzab çeken İtalya kinosu pandemiya dövründe tamamıyla köhmek tehlikesiyle karşılaştı. Veriliş boyu təqdim etdiyimiz filmler dünya kinosunun sütunlarıdır. Ve her zaman biz bu filmleri izlerken daxilən, ruhən dincəliriksə, demək ki, İtalya kinosu